Bir neçə gündən sonra Azərbaycan xalqı Çağdaş Azərbaycan dövlətinin banisi qurucusu Heydər Əliyevin 100 illiyini qeyd edəcək. Heydər Əliyev demişdir, Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir. Bugün biz bunu ispatlayırız. Bugün bütün bizim atalarımızın, əcdadlarımızın ruhu şaddır. Çünki Türkiyə və Azərbaycan bir yerdədir. Və atam demişkən, bir millət, iki dövlət, əlavə etmək istəyirəm, bir yumruq. Mən bu sənə üçüncü dəfə qardaş ölkəyə səfər edirəm. Şubat ayında olmuşam, Mart ayında olmuşam. Bugün buradayım. Əziz qardaşım, sıra sizdə. Biz sizi bəkləyirik. Bütün Azərbaycan xalqı sizi bəkləyir. Sizi öpür, qucaqlayır. Sizə öz saygı və sevgisini çatdırır. Türkiyə-Azərbaycan birliyi əbədidir.